Salam Ümit TV'nin dəyərli izləyiciləri, xəbər saatı efirdədir. Bu dəvəki xəbərimiz rayonun Oran kəndindəndir. Həmin kətdən olan şəhid ailəsinin müraciəti əsasında əməkdaşlarımız Lerik rayonunda olublar. Rayon icra hakimiyyətində də bu barədə rəsmi məlumat tərəfimizdən bir gün öncədən göndərilib. Şəhid anası evsiz qalmasından, kimsənin onunla maraqlanmamasından şəhid ailəsinə rayonun məhsul şəxslərinin biganəliyindən şikayətlənir. Salam, xoş gördük, ay Zöhrə nənə. Ay canan nənə, ay canan nənə, sənə qurban olum. Rıza yox Zöhrə, ahadın anasıyam, şahid olub mənim balam. 25 ildir mənim balam şahid olub. Evzadı yoxdur mənim balam, heç nəm yoxdur. İmkanım yoxdur, sizə qurban olum. Harda mənə ev verirsiniz, ev verin mənə, mənim balam. Qış gəlir qabağa, mən harda oturum. Pəncərəsi yoxdur, qafı yoxdur, sənə qurban olum. Zəlzələdə o məhv oldu, xaraba oldu, gəldim bura. 2 ildir mən bura gəlmişəm, mənim balam. Bizə baxan yoxdur sənə qurban. Neçə dəfə gəlmişəm, hiç mənə baxmırlar, demirlər, əhədun anası harda yolub, harda qaldı mənim balam. Baxan yoxdur bizə. Zöhrə nənə öz keçdiyi keşməkeşli yollarını və öz dərdini bizə danışdı. Rızaev Əhəd əskər oğlu 94-cü ildə Ağdamın Güləncə kəndində şəhid olub. Bugün şəhid anasının evsiz qalmağı, öz yaxınları ilə bax belə bir evdə sığınacaq tapıb, yəni onun evinin indi nə vəziyyətdə olduğunu biz çəkib göstərəcəyik. Birazdan bizdən ayrılmayın. Bugün əgər biz Zöhrə nənəyə dəstək olmuyoxsa, bir şəhid anasının bu yaşadıq bu çətinliklərinə əgər biz baxıb yan keçiriksə, bizi şəhidlərin ruhu bağışlayarmı? Lerikdə Oran kəndindəyik, Rızaev. Rızvanın yaşadığı evdəyik. Qeyd edək ki, vətən uğrunda şəhid olanların ailələri dövlətin xüsusi diqqətindədir. Bu barədə ölkə başçısı rayon icra hakimiyyəti başçılarına dəfələrlə ciddi tapşırıqlar verib. Şəhid anasının şikayətinə və araşdırdığımız faktlara əsaslansaq, rayon rəhbərliyinin şəhid ailəsinə necə qayğı göstərdiyini görə bilərik. Harada yaşayırsınız? Lerikdə yaşayırsınız. Lerikdə sizə sığınacaq verirlər. Bu qardaşım da anamla getdi rayonda kirayə yaşayır. Bizdə xəstədir. Siz gördünüz də xəstədir. Sözümüzə baxan olmayıb. Möhtərəm prezident də çox sağ olsun, yaxşı fərmanlar verir ki, yəni şəhid ailələrinə dəstək olur. Bizə baxmırlar bu barədə. Bir faktı da diqqətinizə çatdırmaq istərdik. Cəmiyyətimizdə savadlı vətəndaş cəmiyyətinin formalaşdırılması dövlətimizin əsas məramıdır. Lakin Lerik rayonunun Oran kənd orta məktəbinə nəzər salarkən bizi dəhşət bürüdü. 21-ci əsrin orta məktəbi dəhşət saçır. Bu məktəbin görüntülərindən hər şey aydın olur. Artıq danışmağa ehtiyac duymuruq. Bax bu da Lerik rayonunda rayon rəhbərliyinin insanlara olan diqqət və qayğısı. Rayonda apardığımız növbəti araşdırmalarımızı Ümid TV-nin canlı efirindən növbəti reportajlarımızdan izləyə biləcəksiniz. Qarşı tərəf mövqeyini bildirə bilər. Maqsud Cəbiyev, Nurana Andronova, Ümid TV.